Qar çox kiçik buz kristallarından ibarət atmosfer yağıntısıdır. Qar havanın temperaturu buludda 0 Celsiyadan aşağı olduqda yaranır. Yerə enməsi 4 Celsi temperaturdan aşağı olduqda baş verir. Qar növləri, lopaqar, durğun havada, çox soyuq olmayan mühitdə birləşən qar dənələrinin diametri bir cımbəyə yaxınlaşar. İri dənələr halında yağır. Sulu qar atmosferin üst qisimlərində çox soyuq olmayan havada su və buzdan ibarət olan qar dənələri yerə yaxın sahələrdə artan istilikdən ötəri əriyirlər. Ərimə ilə yağış və ya qarla qarışıq yağış meydana gələr. Düyü qar normal qar dənələrindən kiçik, yumru, sərt dənəciklərdir. Üzəri incə bir buz təbəqəsi ilə örtülü olan dənələr yerə sürətli düşüb sıçrayır. Quru qar həddindən artıq soyuq və nəm nisbətinin aşağı olduğu hava şəraitində diametri 1 millimetrdən kiçik qar kristalları əmələ gəlir. Yerdə incə bir qar təbəqəsi meydana gətirən qar dərhal ərməz və ətrafı islatmaz. Boran qar yağışının saatda 56 kilometr sürətə çatan küləklə birlikdə meydana gəldiyi vəziyyətdir. Görünüt məsafəsi azalır, gediş çətinləşər, qar havanın soyuq olduğunu göstərir. Ancaq qar yağdığı üçün hava soyuq olmur, əksinə qar soyuğu azaldır. Yağan qar həm atmosferə istilik verir, həm də Yeri bir yorğan kimi örterək bəzi bitki və heyvanların artıq dərəcədə soyuqdan tələf olmasının qarşısını almaqda vacib rol oynayır. Qar dənələri gözəl və maraqlıdır. Onlar 95% havadan ibarətdir. Onlarda bəlk buz olduqca azdır və ona görə də onlar bir o qədər yüngül və yumşaqdır. Qar dənələri yağış damcılarına nəzərən daha ləng düşür. Onların sürəti sadəcə tısbağa sürətidir. Saatda 1 kilometrdən az. Adi qar dənəsinin ölçüsü böyük deyil, yarım santimetrə qədərdir. Qar dənəcikləri nə qədər böyük olubsa, o yerə bir o qədər lənk düşür və qar yağması bir o qədər fantastik görünür. Meteoroloqların qeydə aldıqları ən iri qar dənələrinin ölçüsü boşqa ölçüsündə olub və onların diametri 30 santimetrdən çox olub. Ehtimal ki, bu heyranedici görüntü olub. Qar dənələrinin eyniliyi məsələsinə qayıdaq. 100 il öncə hesab edilirdi ki, eyni qar dənələri olmur. Qarımızın qarı sevməsinin səbəblərindən biri onun hər şeyi təmiz, saf ağ təbəqə ilə örtməsidir. Lakin düşünəndə qarın ağ olması qəribə bir hadisədir. Əslində qar bir-birinə yapışmış buz kristalları qrupudur. Sudan hazırlanıb